Heydər Əliyev kimisi üçün prezident, kimisi üçünsə böyük dayaq və qürur yeridir. Jurnalistlərin dahi öndərlə bağlı unudulmayacaq xatirələri var. Elə Tural Museybovun da. Sıradakı materialda ümumili liderin jurnalistlərə olan sevgi və hörmətindən söhbət açmışıq. İndi bizdə görürəm ki, yaxşı jurnalistlər yetişir, gənc, həm qızlar, həm oğlanlar. Müsahibə sonrası bütün çıxışlarında o səmiyyətə köklənirdi. Prezident olmaqla yanaşı o həm də mənəvi ata, böyük dayaq və qürur yeri idi. Bir sözlə, ümumilli lider Heydər Əliyev bugün onların yaddaşında unudulmaz izlər buraxıb. Heydər Əliyevin səmiyyətindən yoğrulan nitqləri jurnalistləri ona bir addımda yaxınlaşdırırdı. Çünki bu sahədə çalışan insanlarla görüşdə daima iş sualı necəsiz və nəyəsə ehtiyacınız varmı ilə başlayırdı. Keyfiniz necədir? Necə yaşayırsınız, yaxşısınız? Şükür Allah'a. Maaşınız falan hamısı var da. Maddi çatı niyaz yoktu ki. Size bir köməyim lazım diyorsa yok. Sizin sağlığınız Azərbaycan xalqına kömək edəcəm. Çok sağ olun. Ümumilli lider Heydər Əliyevlə olan xatirələr jurnalistikada qazandığım ən xoş təcrübədir mənim üçün, deyir Tural Müseybov. Heydər Əliyev hazırlanan hər bir reportaja baxırdı. Bizim hər birimizin hazırladığı reportajından xəbər olurdu və bizlə müzakirə edirdi. Çox, bu bizim özümüz üçün də həm məsuliyyəti idi. Məsələn, deyirdi ki, mən o gün baxdım sizin verilişə, filan materialı filan kəs çox yaxşı vermişdi. Mən hər zaman Heydər Əliyevdən mənim oğlum, buyur mən, gözəl oğlum, eşidirəmsə, mən bu cür ifadələr eşitmişəm və hər zamanda çox, belə deyim, ünsiyyətimizdə o qədər səmimi məqamlar olub ki, Heydər Əliyev həyat dolu insan idi. Saatlarla görüşün nəticəsini gözləyən müxbirlər heç vaxt yorulmazdı. Çünki prezident müxbiri olmaq, hazırlanan materialdan sonra lider təşəkkürü almaq hər jurnalistə nəsib olmurdu. Tural Müseybov deyir ki, ümumilli liderin efirə gedən hər bir materialı izləməsi bizdə həm məsuliyyət, həm də ki rəqabət yaradırdı. Siz Azərbaycan bayrağı dalğalanda hansı hissləri keçirdirsiniz? Biz səfərlərdə həm bayrağımıza baxıb o hissləri keçirdik, həm də Heydər Əliyevin qarşılanması, onun qəbul olunması, onun hərəkəti, gedişi, ünsiyyəti, ona olan münasibət, onunla hesablaşma bizə baş ucalığı gətirirdi. Fərqli insan idi, o böyük maştablı insan idi. İnandırım sizə, dünyaya bugün hegemonluq etmək iddiasında olan, hegemonluq eləyən böyük dövlətlərin rəhbərlərinin nümayəndələri Heydər Əliyevdən məsləhət alırdı. Bizim adını çəkmək istəmirəm, fövqəl gücə sahib olan bir dövlətin rəhbərinin nümayəndələri, general və marşalları biz görüşdəydik. Dedi, cənab prezident. Bizim prezidentin hazırki geosiyasi vəziyyətdə yaranan gərginliyi yaradan qaldırılması üçün sizin məsləhətinizə ehtiyacı var. Heydər Əli bu cür şəxsiyyət idi. Biz bunların şahidi olmuşuq. Biz bu baş ucalığını, bu uğuru yaşamışıq. Я приветствую прибывших из Армении прежде всего президента Роберта Качаряна. Biz Naxçıvanda Heydər Əliyevin görüşü var, o yayımlanıbdır, görmüşsünüz Kaçaryanın orada briefing olub, orada bir axçadır qurulmuşdu. Erməni jurnalistləri idi, Ermənistan jurnalistləri və biz Azərbaycan jurnalistləri ərazi sədərəkdə idi, Naxçıvan ərazisində idi. O görüşün Azərbaycan ərazisində keçirilməsinin səbəbkarı da Heydər Əliyev idi, o bizim uğur idi, çünki Ermənistan prezidentini oraya gətistirmişdi. Ermənistan jurnalistlərini oraya gətistirmişdi, hamısı qorxu içində idilər və keçəndə hər zamanda bizlə ünsiyyətdə olurdu. Bu günə kimi yadımdadır. Gəldi maşın saldı, dedi uşaqlar, buradasınız, dedik, bəli, cənab prezident. Belə biz ondan qidalı və biz orada qələbə çaldıq. Xatirə var, mən onu heç zaman danışmamışam, amma bugün danışacam onu. Bilirsiniz ki, yeni il və 31 dekabr Dünya Azərbaycanın həmrəlik günü ilə bağlı dövlət başçısının həmişə yeni ilə keçid etməmişdən öncə təbriki olur Azərbaycan xalqına. Heydər Əliyev orada təbriki ünvanladı. O qədər belə ağırlı ifadə ilə Heydər Əliyev bizə dedi ki, bilirsiniz, dedi, mən xalqa təbrik ünvanlayıram. Amma istəmirəm cəmaatın vaxtını çox alım. Çünki insanların bayram əhval ruhiyyəsinin o zamanını almaq istəmirəm. Saat 12-yə qədər istəyirəm daha az danışım. Amma mənim vaxtımı ən çox alan Qarabağ problemidir. Məcburi köçkünlərimizin həyat rifahının yaxşılaşması üçün danışdığım fikirlərdir. Amma dedi uşaqlar, bilərsiniz, o gün gələcək. Gün gələcək ki, prezident təbrik eləyəndə artıq Qarabağ problemindən danışmayacaq. Uğurdan danışacağıq. Biz qələbə qazanacağıq. Siz onu görəcəksiniz. Mən inanırsınız belə, onu o qədər belə ağırlı qeyd edirdi və
Dedi o gün gelecek ve ben dedi istemiyorum. Artık dedi istiyorum ki biz təbrik eləyəndə Qarabağ probleminden, məcburi köşkün probleminden danışmayaq. Sırf təbrikə ve uğurlara yönelen təbrik olsun. Ve çok az vaxt olsun ki, ben xalqımın vaxtını çok almayayım. Ben eminim ki onun ruhu şaddır. Bəli, vaxtıyla təqvimə qara hərflərlə düşən işğal günlərini artık qızıl qələbə ilə əvəzləmişik. Ümumilli lider Heydər Əliyevin Qarabağla bağlı arzuları gerçəkləşmiş oldu. Qarabağ artık azaddır. Ruhunuz şad olsun, müstəqil Azərbaycanın qurucusu və yaradıcısı Heydər Əliyev. Bundan sonra Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Heç kəsin vasalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Elvin Güloğlanoğlu, Baku TV. Gürcüstanda Ulu Öndər Heydər Əliyevin